Salam əziz kanal 13 izləyiciləri, sizi Ankara'dan salamlayırıq. Bugün 28 May Cumhuriyet günündə biz Cəbəci Əsri Məzarlığında Azərbaycan Cumhuriyetinin banisi, ulu öndərimiz Məhəmməd Əmin bəy Rəsulzadənin məzarından canlı yayımdayıq. Və nə xoş təsadüfdür ki, Seymur bəy, Seymur Həzri də bugün Məhəmməd Əmin bəyin məzarını ziyaret edib. Bu önəmli gündə onun xatirəsini yad edənlər arasındaydı. Seymur bəy, xoş gördük sizi. Çok teşekkür ederim. Çok büyük hoşbəxtlikdir bugün burada olmak. Elbette Məhəmməd Əmin Rəsulzadənin məzarı başında olmak, onu yad eləmək, həm də 28 Mayıs günündə yad eləmək. Azərbaycan xalqının Məhəmməd Əmin Rəsulzadəyə, onun silahdaşlarına borcu bitməz. Biz dövlətimiz durduqca, millətimiz durduqca Məhəmməd Əmin Rəsulzadənin ruhu qarşısındakı borcumuzu daima yerinə yetirməliyik. Və əlbəttə ki, biz qəlbdən inanırıq ki, bir kərə yüksələn bayraq bir daha enməz və Azərbaycanın hər bir qarış torpağında, Xankəndində də, Xocalıda da, Əsgəranda da, Ağdərədə də, Xocabənddə də Azərbaycan bayrağı mütləq dalğalanacaq. Bu bayrağın bədhaqları nə qədər özlərini o bayraq üzərində bir hakimiyyətdə hiss eləsələr də bu mümkün deyil. Türk milleti, Azərbaycan xalqı daima öz bayrağına sahib çıxacaq və mütləq Azərbaycan torpaqlarının hər qarışında bizim bayrağımız dalğalanacaq və o zaman mən əminəm ki, Məhəmməd Əmin Rəsulzadənin ruhu tam şad olacaq. Məhəmməd Əmin Rəsulzadə deyirdi ki, dünyada əgər bir insan əsirlikdədirsə, o zaman bəşəriyyət azad deyil. Onun millətlərə hürriyyət, istiqlal insanlara hürriyyət şüarı var idi. Təbii ki, bu çox möhtəşəm bir şüarı. Məhəmməd Əmin Rəsulzadə bəşəriyyətçi bir insan idi. Öz dövləti üçün, xalqı üçün çalışan bir liderdən başqa, həm də bəşəriyyəti, insanlığı düşünən bir lider idi. Bir yazar idi, mütəfəkkir idi. Və bugün dünyada azadlıqlar uğruna gedən bütün bu savaşları həm də mən əminəm ki, onun ruhu izləyir. Və Rəsulzadə daima bizimlədir. Hər kəsin bayramını təbrik edirəm, Azərbaycan xalqını xüsusilə təbrik edirəm, çünki bu Azərbaycan dövlətçiliyi üçün, xalqı üçün çox mühüm bir bayramdır. Bir daha bayramınız mübarək olsun, siz də şəxsən təbrik edirəm. Təşəkkür edirəm, çox sağ olun.